Noyabrın 11-də Müsavat partiyasının qərargahında Ospir Sarısulxanı 2-ci seçki dairəsindən Arxotip Müsavat Seçki bloku nümizədidir. Azərbaycan Xalq Teperasp partiyasının sədri Əli Kəlbəlinin seçki qərargahı adı çəkilən dairədə seçki pozuntularını tər mətbuat konfransı keçirildi. Tədbirdə 35 saylı Səhraxanının 2-ci seçki dairəsində seçki nəticələrinin hakimiyyətin Fərz Quliyevin xeyrinə saxtalaşdırıldığı iddia edilib. Məntəqələrdən alınan protokollardakı səs sayı ilə Mərkəzi Seçki Komissiyasının saytındakı səsərlər arasında ciddi fərq olduğu nəzərə çatdırılıb. Fərz Quliyəvə verilən səs sayından dəfələrlə şişirdiyi vurğulanır. Beləliklə tədbirdə Fərz Quliyevin saxtakarlıq nəticəsində dairədə 1-ci yerə çıxardığı iddiası da özünə yer alır. Noyabrın 9-da mətbuat konfransında Fərəc Quliyev bu dairədə seçkilərin demokratik keçirildiyini, hər hansı saxtalaşdırma olmadığını təəkidib. Əli Kərimovun mücadiləsinin seçki prosesini pozmaq istəməkdə günahlandırır. Fərəc Quliyev bildirdi ki, 29 məntəqəli 21-də qalib gəlib, 8 məntəqədə isə qalib Əli Kərimovdur. Əli Kərimovun seçki qərargahı isə əllərindəki protokollar istinadən bu dairədə qələbəni AxerDCP sətrinin qazanmasında israr ediblər. Seçki qərargahının məsələ ilə bağlı məhkəmə çəkişməsinə baş vuracaqlarını bildirdilər.